Salam. 40 də günlük Vətən müharibəsi zamanı bizim kəndimizdən də Başovaq kəndindən 11 nəfər oğlan Vətən müharibəsinə qatıldılar və öz borclarını Vətənə layiqincə verdilər. Və mən də istədim onlar haqqında belə bir şeir təsrədim. Vətəni özünə ana seçdilər keçilməz yollardan onlar keçdilər. Kəndimin çox igid mərdoğlanları Erməni qanını çaya təçitdilər. Boyuna, boxuna qurban olduğum. Bastığın torpağa qurban olduğum. Çox düşmən qırıbdı Hadrutevində, Yanəni kanadaq, qoy türk elində. Suqub uşaq qalacaq can yaddaşında. Şəhidin qanı var hər bir daşında. Kəndimin Mərd oğlu, bizim Nicadın nə qədər izi var torpaq daşında. Zəngilan torpağı bizimdir, bizim. Qubadlı qarışın istərəm gəzim. Kəndimizin oğlu xəyal də deyər. Cəbrayıla giran Erməni əzəm. Su qovuşan kəndində çıxarıbdı ad. Oraya girməyə qoymadı bir yad. Onu da tanıdaq, gəlin hamımız. Cəsur döyüşçüdür bizim Elmurat. Sürət də könüllü getdi, qatıldı. Elməni sözündən qaşlar çatıldı. Təlimlərdə fəal iştirak etdi. Arsına çatdı, Murada yetti. Çəlbəcər elində bu xa xalis oğlan, eyməni canını odlara salan. Sadiqdir həmişə doğma elinə. Erməni El elin elini elini etdilə taland. Cəbrayil elində qanlar tökübdi. Erməni ciyərin qismət sökübdi. Qubadlı torpağın ana bildi o. Qarşısında düşmən elə çökübdi. Ayxanı soruşun çaylı elindən. Talışım dağından çiçək gülündən. Suquqov şon çəndə ona doğmadır. Tamaşenin çayı çayı Goran felindən. Sanara doğmadır Muravun dağı, Kəlbəcərdə qırdı, neçə min yağı. Nifrəti sonsuzdur düşmənə qarşı, elinə bağlıdır qırılmaq dağı. Baxmayın siz onun belə boyuna. Düşməni salıbdır nə cin oyuna. Tapdıq da döyüşdə adın qazandı. İnşallah yığılaq onun toyuna. Qadirbəydən danış qurtarmaq olmaz. Şuşamın bülbülü oxuyar doymaz. Allahım qorusan belə oğlanı. Xocalı elinə düşməni qoymaz. Çox sağ olun qulaq asdırdığınız üçün.